oxrog indeks funksiyasına. Bu indeks üçün belə bir məlumat bazamız var. Apple məhsullarının adları, yaş kriteriyaları, hansı belə deyək, kateqoriya aid olmaları, ümumi reytingi və hansı dili, neçə dili dəstəkləmələri haqqında belə bir real məlumatlar tapmışıq. Bu məlumatlar üzərindən biz indeks funksiyasını izah edəcəyik. Gəldik nəyə? Ə indeks adlı üstündə sətir və sütunların nömrəsinə görə mənə kəsişməni gətirəcək. Baxta indi nə? Bərabər indeks yazıram, tavı klikləyirəm. Mən diqqətlə baxsam görərəm ki, funksiyamın ötürəlməsinin 2 yolu var. Ancaq biz bunu bir də aggregate funksiyasında görmüşdük. Birinci yol nədir? Array row name column. Deyirəm ki, ə misal üçün Bu məhsulların içərisindən, vergül, rowla, rowla məolaraq i, i 4 sütun götürəcəm, i4. Də yazılan məhsulu mənə gətir. Pozisiya olaraq. Baxın. Rowla ötürdüyüm array içərisində neçənci sətir deməkdir. Baxın, mən nə qədər ötürdüm məlumat? Bu qədər və bunların içərisindən 4 6-cı sətir, neçən hansı dəyərdir? 1 2 3 4 5 6. Bu dəyəri gətdi mənə çatıldı. Gördünüz? Əgər yəni, mən bu altını dəyişib 1 bir etsəm, 1-ci sətirdəki məlumatı, baxın, söhbət ötürdüyüm məlumatların çərçivəsində birindən gedir. Ə, bu fakt göz iç ola bilər. 2 i̇ki yazsam, 2-ci sətirdəki məlumatı, 3 üç yazsam, 3-cü sətirdəki məlumatı mənə tapıb gətirmiş olacaq. İndi gəldik nəyə? İndeksin üç parametr var idi. Sonuncu parametr opsional idi, yəni yazmasa da olardı. Ona görə hələ ki sonuncuya toxunmadıq. İndi gəldik ümumilikdə baxacağıq indeks nə üçündür? Və bərabərdir indeks yazın təbliqlə. Bu dəfə bütün məlumat bazasını seçdim. Və bütün məlumat bazasında deyirəm ki, sətir nömrəsi bura da yazdıb, sütun nömrəsi bura da yazdılar. Və Enter klikləyəndə mənə 7885 nəticə çıxarışım verdi. Ki ya, baxaq bu necə formalaşdı. Deyirəm ki, ötürdüyüm məlumatın içərisində ötürdüyüm sətir və ötürdüyüm sütunun kəsişməsi mənə qaytar. Baxın, row nam 10dur. Ötürdüyümü içərisində ə 10-cu sətir. Hansı sətirdir? Baxın, 10-cu sətirim olacaq mənim bu sətir. Qətürdüyü məlumatın daxilində 5-ci sütun. Hansı sütun olacaq? 5-ci sütunum olacaq 1 2 3 4 5. 5-ci sütun misal oldu bu sütun. Baxın, kəsişmə nə oldu? 7885 və həmin nəticələri də gətirib burada yazmış ol. Yəni sətir və sütunun kəsişməsinə uyğun nəticəni yazır. Nə məna odur ki, bir etsəm, 1-lə 5-in kəsişməsi. 1-ci sütun budur, 5-inci boldur. Bu 231292. Yəni can ə, belə bir şey eləyək. Məsələn, lazım da bu yazını gətirək. Bank of America Mobile ə, Banking. Bu nə olacaq? Ötürdüyün məlumatın daxilində, baxın. 14-cü sətridir, 2-ci sütundur. Və getdi, həmin yazını mənə gətirmiş oldu. Sətir və sütunun kəsişməsi bunlarla ibarətdir. İndi gəldik növbəti məsələyə. Növbəti məsələdə bərabərdir indeks yazıram. Sonuncu parametra baxıram. Burada hər yannanam deyilən bir şey var. Bu nə üçündür? Onun üçün bir məlumat bazası hazırlayaq gəlin. Deməli, rand between funksiyası ilə təsadüfi ədədlərdən ibarət 3 cədvəl yaratdıq. Bərabərdir indeks yazıram. Tabı klikləyirəm. Görürəm ki, bu məlumat bazasında ikinci sto daha doğrusu ikinci sətir və üçüncü sütundakı məlumatı gətir. İkinci sətir və üçüncü sütundakı məlumatın kəsişməsi mənə 47 verdi və 47-ni də gətirib bura yazdım. Yaxşı, bəs üçüncü nə üçündür? Ariana. Baxın. Mən indeksin içərisinə birdən çox məlumat bazası ötürə bilərəm. İndeks yazdım, mötərizədən sonra yeni bir mötərizə açdım və birinci məlumatı ötürdüm, virgül, ikinci məlumatı ötürdüm, virgül, üçüncü məlumatı ötürdüm və mötərizəni bağladım verdiyoyub növbəti parametrim rol ilə parametrimə kəsdim. Deyirəm üçüncü sətir ilə 5-ci sütunun kəsişməsi mənə gətir. Bu sonuncu parametrim Aryana. Aryana mən sizə nə deyir? Deyir mən bunların içərisindən hansı cədvəldən gətirəm bu kəsişməni. Mən ötürdüyün koordinatlara uyğun məlumatları hansı cədvəldən gətirəm? Bir yazsan buradan, yəni bu məlumat bazasından, 2 yazsan buradan, 3 yazsan buradan, yəni bu məlumat bazasından gətirəcək. Mənə lazımdır 3-cüdən gətirsən dəm enter kliklədim nəticəm 41 oldu. 41 nədir? Cənnə ora baxaq. 3-cü sətir, 5-ci stolon. Baxıram ki, 3-cü sətir, 5-ci stolon nəticəm kəsişməsi 41-dir və 41 nəticəsini də bura yazdı. Row nam ötürdüyün məlumatların içərisindən neçəncini tapıb gət, neçəncidən tapıb gətirməyimi köməklik göstərir.